Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Astara xəbərin saat 12 olan buraxılışını izləyirsiniz. Əvvəlcə anonslardan başlayaq. Mövqeylərimiz atəşə tutuldu, ordumuz cavab verdi. Ərzaq yüklü karvan 7-ci gündür Ağdam-Xankəndi yolunda gözləyir. Son məlumatlar birbaşa bağlantımızda. Zəlzələ oldu, bəzi bölgələrdə hiss edildi. Vəziyyət necədir? Təfərrüatı hadisə yerindən canlı bağlantımızı öyrənəcəyik. Bugün saat 07:20-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Yuxarı Şorça yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən ordumuzun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini müxtəlif çaplı atıcı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Nazirliyin yaydığı digər məlumatda isə bildirilir ki, bugün saat 09:50-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Dəvəli rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Azərbaycan ordusunun Sədərə rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərini də atıcı silahlardan atəşə tutub. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə də cavab tədbirləri görülüb. Azərbaycan Qızıl Aypara Cəmiyyəti tərəfindən Qarabağda yaşayan erməni əsilli şəxslərin ərzaq ehtiyaclarını qarşılamaq üçün göndərilən iki yük maşını artıq bir həftədir ki, Ağdam-Xankəndi yolunda gözləyir. Hazırda biz əməkdaşımız Elnur Tofiqə bağlanırıq. Elnur, salam, hər vaxtın xeyir. Ağdam-Xankəndi yolunda son vəziyyəti səndən öyrənmək istərdik. Salam, vaxtınız xeyir olsun. Bəli, artıq bugün bir həftə oldu ki, Azərbaycan Qızıl Aypara Cəmiyyətinin ərazilərimizə yaşayan erməni əsilli vətəndaşları aparmaq istədiyi yük Ağdam-Xankəndi yolunda gözləmə mövqeyindədir. Buna səbəb isə separatçı rejimin tör töküntülərinin yaratdığı maniyyədir. Bu təxribatla separatçı rejim həm bu yüklərin çatdırılmasının qarşısını alır, həm də məhz Qarabağ iqtisadi zonasında yaşayan erməni əsilli vətəndaşların normal cəmiyyətə, yəni Azərbaycan cəmiyyətinə inteqrasiyasına da maneə çilik törətmiş olurlar. Baxmayaraq ki, Azərbaycan Qızıl Aypara Cəmiyyəti ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinin rəhbərliyi ilə danışıqlar aparılıbdır. Hələ ki, heç bir müsbət nəticə əldə olunmayıb. Artıq 4-cü gündür ki, bax bu ərazidə qurulmuş çadırlarda gecələyən Qızıl Aypara Cəmiyyətinin könüllüləri, əməkdaşları yükün keçəcəyi günü gözləyirlər və bildirirlər ki, bu yük həmin ərazilərə çatdırılmaqla yanaşı, həm də Qarabağ iqtisadi zonasında bir monitoring də həyata keçiriləcək. Çünki bu yüklərin keçməsi məsələ Azərbaycan Qızıl Aypara Cəmiyyətinin şəxsi təşəbbüsü əsasında hazırlanıb və həmin monitoringdən sonra isə həmin erməni əsilli vətəndaşlara digər lazım olan nələrsə varsa, bu da davamlı şəkildə təmin ediləcəkdir. Amma bütün bunların fonunda erməni təxribatı hələ ki davam edir. Ağdam-Xankəndi yolu funksional yoldur və Azərbaycan tərəfi dəfələrlə bəyan edib ki, ərazimizə yaşayan erməni əsilli vətəndaşlara yüklər yalnız, elə bax, bu mənim dayandığım və bu maşınların bir həftədir ki, gözlədiyi yoldan, yəni Ağdam-Xankəndi yolu vasitəsilə çatdırıla bilər. Və biz də televiziya olaraq hadisələrin inkişafını elə buradan Ağdam-Xankəndi yolundan izləyirik. Hələ ki, çatdıracaqlarım bunlardan ibarət idi, sözü yenidən sizə veririk. Elnur, təşəkkür edirik məlumatlara görə. İslam Əməkdaşlıq Təşkilatı Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının üzvləri 4 günlük səfər çərçivəsində Ağdam və Füzuli şəhərlərindən sonra Gəncədə olublar. Onlar Gəncədə 44 günlük müharibə dövründə mülki əhalinin yaşadığı yerlərə təşkil olunan raket hücumundan sonra yaranan dağıntıları ziyarət ediblər. Salam, hər vaxtınız xeyir olsun. Sizləri və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayıram. Bəli, məlumat verdiyimiz kimi artıq 2 gündür ki, ölkəmizdə səfərdə olan İslam Əməkdaşlıq Təşkilatının Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının sədrliyi etdiyi nümayəndə heyəti Füzuli və Ağdam şəhərlərindən sonra bugün Gəncə şəhərinə səfər etmişdilər və səfər proqramı çərçivəsində nümayəndə heyətləri Gəncə şəhərinə 44 günlük Vətən müharibəsi dönəmində Ermənistan silahlı qüvvələri tərəfindən endirilən raket zərbələrindən zərər çəkmiş ərazilərə baxış keçirərək orada bu erməni vəhşiliyindən həmçinin zərər görmüş insanlarla görüşdülər və 44 günlük Vətən müharibəsi dönəmində Gəncə şəhərinə atılan bir neçə raket zərbələri nəticəsində şəhərin infrastrukturu ilə yanaşı həmçinin şəhərdə mövcud olan dini mədəni abidələr də zərər görmüşdür ki, bu məqsədlə faktaraşdırıcı missiyanın nümayəndələri hal-hazırda Gəncə İmamzadə dini kompleksində də olaraq buradakı erməni vəhşiliyindən
təşkili ilə yaxından tanış olmuşlar. Ümumilikdə səfərlə bağlı bizə ətraflı məlumatı İslam Əməkdaşlıq Təşkilatı Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının sədr müavini Hacı Ali məlumat verəcək. Hacı Ali bəy, xoş gördük. Buyurun, ətraflı məlumat verək. Hoş bulduk, təşəkkür edirəm. Biz İslam İşbirliği Teşkilatı İnsan Hakları Komisyonu olarak Ermeni işgali döneminde ve 2. Karabağ Savaşı sırasında işlenen insan hakları ihlallerini tespit etmek, yerinde görmek ve raporlaştırarak uluslararası toplumun dikkatine sunmak üzere ikinci kez geldik. 2021'de geldiğimizde Adam'da, Gencide ve Terter'de incelemelerde bulunmuştuk. Bu kez Fuzuli ile başladık. Dün Fuzuli'ye gittik. Oradan Adam'a geldik. Bugün de Gence'ye geldik. Çok sayıda tespitimiz var. Mezarlıkların yağmalanması gibi, yıkılması gibi. Yine camilerin yıkılması, ayakta kalan binaların içinde hayvanların beslenmesi gibi. Köyler, kasabalar, şehirler işte Adam'da, Fuzuli'de tamamen yerle bir edilmiş. Taş üstünde taş bırakılmamış. Biz bunları uluslararası insan hakları hukuku boyutu itibariyle hem tespit edip hem de raporlaştırıyoruz. Bugün de Gence'de sivil alana yapılan roket saldırılarının bıraktığı kalıntıları ziyaret ettik. O roketlerin yıktığı binaları. Orada özellikle 6 tane çocuğun daha 1 ve 3-4 yaşlarında bir çocuğun, bebeğin şehit edildiğini, roket saldırıları şehit edildiğini gördük. Hatta Azerbaycan hükümetinin de çocukların oyuncaklarını bu acı unutulmasın diye sakladığını, orada bir açık hava müzesi olarak muhafaza ettiğini şahit olduk. Yine bu muhabirlerin mağdurlarıyla bizzat roket saldırısına maruz kalan mağdurlarla birebir görüştük. Şu anda İmamzade Türbesi'ne geldik. Tabii öğrendik ki savaş sırasında İmamzade Türbesi'ne de roket atılmış ama başarılı bir şekilde hava savunma sistemleriyle bunlar türbenin üzerinde etkisiz hale getirilmiş. Fakat kalıntılarına bizzat şahit olduk. Ta 8. yüzyılda yapılan bölgenin manevi mimarlarından olan Peygamberimizin torunlarına ait olan bu türbeye bu kadar bir dini ve manevi yeri olan toplumun manevi mimarlarından böyle bir türbeye Sovyet döneminde dahi yapılmayan bir saldırının bu dönemde yapılmış olması da gerçekten acı verici bir durum. Biz komisyonumuzun görevi kapsamında bütün bunların tespitlerini yapıp raporlarını hazırlayıp uluslararası bir formatta uluslararası toplumun dikkatine sunacağız. Bizden Ələçi bu qədər, buyurun, söz yenidən sizlədə. Təşəkkür edirik məlumatlara görə. Hörmətli izləyicilər, qeyd edək ki, Gəncədən birbaşa bağlantıda əməkdaşımız Xaliq Qurbanlı bizə son məlumatları çatdırdı. Ermənistan Başnaziri Nikol Paşinyanın son günlər səsləndirdiyi sərsən bəyanatları sülh prosesinə birbaşa maniə yaradır. Bunu ASV xəbər açıqlamasında millət vəkili Arzu Nağıyev deyib. Bildirib ki, Paşinyan daxili auditoriyanı sakitləşdirmək üçün hər cür provokasiyalara əl atır. Bir mənalı şəkildə deməli bu bir oyundur. Separatçılara gəldikdə Arayik Arutunyanın məhz istifa verməsi bu gözlənilən idi. Çünki artıq orada da bir sıra problemlər yaranmışdı. Məlumdur ki, ermənilərin yaşadığı həmin ərazidə 3 cürə ermənilər var. Biri separatçı qüvvələr, hansı közlərinə müxtəlif vəzifələr təyin edib, müxtəlif işlərlə məşğuldurlar və keçmiş cinayətkarlardır. İkincisi, Azərbaycan bayrağı altında yaşamaq istəyən və Azərbaycan konstitusiyasını qəbul etmək istəyənlər. Bunlara imkan vermirlər ki, onlar öz addımlarını atsınlar. Üçüncü qrup vaxtı ilə 30 il işğal vaxtı ora köçüb müxtəlif cinayətlər etmiş, müxtəlif terror təşkilatlarında üzv olmuş şəxslər oradan qaçmağa çalışır. Yəni, o üç qrupun içində qarşılıqlı mübarizə gedir. Proseslər belə davam edir. Təbii ki, xaricdən də idarə olunur. Təbii ki, havadarlar da bunu idarə edir. Heç bir vaxt öz xarici və daxili siyasəti olmayan Ermənistan nəyin bahasına olur olsun bu status quo-nu saxlamaq, sülh müqaviləsinin imzalanmasını uzatmağa çalışır. Əsas problemlər budur.
Ötən gün saat 20.35-də və bu gecə saatlarında ölkəmizin bir çox rayonlarında, o cümlədən Kürdəmirdə zəlzələ baş verib. Birinci zəlzələnin gücü 5.2 bal olub. Təkrar zəlzələ isə Kürdəmir stansiyasından 18 kilometr cənubda qeyd alınıb. Bu barədə ətraflı məlumatları birbaşa bağlantı olan əməkdaşımız Elnur Ələkbərov çatdıracaq. Elnur, salam, hər vaxtın xeyir. Rayonda evlərə, yaşayış binalarına ziyan dəyibmi? Salam, hər vaxtınız xeyir olsun. Ötən gün axşam saatlarında, daha dəqiq desək 20-35 radələrində Aran bölgəsində çox güclü zəlzələ baş verib. Zəlzələnin episentri Kürdəmir rayonu ərazisinə düşüb. Daha dəqiq desək Kürdəmir rayonundan 14 kilometr cənubda qeydə alınıb. Yeraltı təkanların dərinliyi 52 kilometr olub və 5.2 bal gücündə hiss olunub. Zəlzələ nəticəsində Kürdəmir rayonunun əsasən Kürqırağı kəndlərində evlərdə çatlar əmələ gəlir. Məsələn, biz hal-hazırda Ərəbxana kəndi ərazisindəyik və bu kənddə olduğumuz evdə divar bu formada çatlayıb. Eyni zamanda döşəmə də divardan ayrılıb. Bundan əlavə daha bir evdə olduq, hansı ki həmin evdə döşəmə, daha doğrusu tavan çöküb. Eyni zamanda evlərə əlavə olunmuş yarım tikililər əsas korpusdan ayrılıb. Hadisə nəticəsində bir çox evlərə zərər dəyib və bununla bağlı artıq bölgədə, daha doğru dəqiq desək, Kürdəmir rayonu ərazisində araşdırmalara başlanılıb. Aidiyyatı qurumların əməkdaşları əraziyə cəlb olunub və evlərə dəymiş zərərin miqdarı öyrənilir. Bir məsələni xüsusi qeyd edeyim ki, zərər əsasən ötən əsrin 60-cı, 50-ci, 60-cı illərində tikilmiş evlərə deyib, hansı ki bu evlər çiğ kərpicdən tikilib və demək olar ki, bu vaxta kimi istismar müddətini başa vurmuş evlərdir. Hal-hazırda çəkilişlərimiz davam edir və bu barədə irəliləyən xəbər buraxılışlarında daha ətraflı məlumat verməyə çalışacaq. Hələlik bizim bölgədən çatdırmaq istədiklərimiz bunlardan ibarətdir. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik məlumatlara görə. Hörmətli izləyicilər, xəbər verdiyimiz kimi İslam Əməkdaşlıq Təşkilatının Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının nümayəndə heyəti Füzulidə və Ağdamda birgə fakt araşdırıcı missiya həyata keçirib. Missiya işğal dövründə Azərbaycan ərazilərində törədilən erməni vandalizmi barədə hesabat hazırlayaraq beynəlxalq ictimaiyyətə təqdim ediləcək. Ətraflı Füzuli və Ağdam rayonlarına ezam olan əməkdaşımız Niftulla Məmmədlinin reportajında. Ölkəmizdə rəsmi səfərdə olan İslam Əməkdaşlığı Təşkilatının Müstəqil Daimi İnsan Hüquqları Komissiyasının sədri Muhammad Laval Sulyamanın rəhbərliyi etdiyi nümayəndə heyəti Qarabağda Ombudsman aparatının əməkdaşları ilə birgə fakt araşdırıcı missiya həyata keçirib. Füzulidə Ermənistan silahlı qüvvələri tərəfindən işğal dövründə dağıdılmış yaşayış binalarına, mülki obyektlərə, dini, mədəni və tarixi abidələrə baxış olub. Əvvəlcə Qaraxanbəyli kəndinə gələn missiya üzvləri işğal dövründə buradakı iki məzarlıqda 30 il ərzində törədilən vəhşiliyə, terora şahid ediblər. Daha sonra Merdinli kəndinə baş çəkən nümayəndə heyətinin burada izlədiyi mənzərə də fərqli olmayıb. Onlar 200 ildən çox yaşı olan Merdinli məscidinin necə vəhşicəsinə dağıdılmasını öz gözləri ilə görüblər. Onların diqqətinə çatdırılıb ki, işğal dövründə məsciddə eyvan saxlanılması düşmənin xalqımızın dini mənəvi dəyərlərinə necə hörmətsiz və layiqətsizcə yanaşdığının bariz nümunəsidir. Füzuli havalimanına da gələn nümayəndə heyətinə burada görülən işlər barədə geniş məlumat verildi. Daha sonra şəhərin tarixi mərkəzində dağıntıların monitoringi aparılıb. Xarici qonaqların növbəti dayanacaq məntəqəsi Füzuli şəhərində yerləşən doğma sakinlərin məşğullaşdığı şəhərcik olub. Xatırladaq ki, bu şəhərciyə avqustun 18-i, 21-i və 22-si tarixlərində olmaqla ümumilikdə 3 köç karvanı köçüb və artıq Füzuli sakinləri öz doğma yurdlarında yaşayırlar. Füzuli şəhərinin sakinləri ilə görüşdə 1-ci və 2-ci Qarabağ müharibəsi dövründə mülki əhaliyə qarşı törədilmiş müharibə cinayətləri barədə missiya üzvləri məlumatlandırılıb. Bu qədər yaşam alanında ev, okul, cami, kültür mərkəzi, tiyatro, sanat mərkəzi kimi heç bir yerdə taş üstünə taş bırakılmadığını gördük. Biz bunları raporlayacağız.
İnsan Hakları Komisyonu olarak bu gördüklerimiz, tespitlerimizi raporlayacağız. Hem İslam İşbirliği Teşkilatı'na hem de diğer uluslararası topluma tavsiyelerimizi insan hakları hukuku perspektifinden tabii ki uluslararası insan hakları hukuku perspektifinden tavsiyelerimizi bulgularımızla birlikte ileteceğiz. Bu müraciətdə həm İslam əməkdaşlığı ölkələrinin bu prosesə, məhz bu quruculuq işlərinə, minadan təmizlənmə işlərinə, eyni zamanda minalanmış sahələri də bunlar öz gözlərlə gördülər və gördülər ki, bu minaların təmizlənməsi Azərbaycan hökumətinin bilavasitə öz gücü hesabına həyata keçirilir və bunlar digər İslam ölkələrinə də məhz bu köməyin, yardımın göstərilməsi ilə bağlı da müraciət edəcəklər. Fakt araşdırıcı missiya Ağdamda da olub. Burada Ermənistan hərbi qüvvələri tərəfindən işğal dövründə dağıdılmış yaşayış binalarına, dini, mədəni və tarixi abidələrin monitorinqi aparılıb. Qiyaslı və Qaraqacı məzarlıqlarını ziyarət edən nümayəndə heyəti dağıdılan, viran qoyulan məzarlıqların həm də minalarla partlamamış hərbi sursatlarla çirkləndirilməsi barədə məlumat toplayıblar. Onlara burada həyata keçirilən mina təmizləmə işləri barədə də informasiya verilib. Misiya üzvləri Ağdam Şəhidlər Xiyabanına da baş çəkiblər. İslam Əməkdaşlıq Təşkilatının müstəqil daimi insan hüquqları komissiyasının nümayəndə heyətinin Ağdamda sonuncu səfər nöqtəsi Ağdam Cümə Məscidi oldu. 19-cu əsrin 60-70-ci illərində inşa edilən tarixi ibadət ocağı ilə bağlı xarici qonaqlara ətraflı məlumatlar verildi. Onlar işğal dövründə burada baş verən vandallıq və işğaldan azad edildikdən sonra məsciddə həyata keçirilən abadlıq qurucu işləri ilə tanış oldular. Səhərin ilk işıqlarından artıq biz öz səfərimizə başlamışıq və artıq səfərimiz yekunlaşdı. Burada gördüklərimiz bizi çox təəccübləndirdi. Çünki bir tərəfdən dağıdılmış abidələri, mədəniyyət ocaqlarını görüb, üzüldük. Digər tərəfdən həyata keçirilən abadlıq quruculuq işləri bizi çox sevindirdi. Təbii ki, bizim araşdırmalarımız davam edəcək. Azərbaycandan qaydandan sonra burada görüb, eşitdiklərimiz haqda geniş bəyanat hazırlayacağıq. Fakt araşdırıcı missiyanın əsas məqsədi Azərbaycan ərazilərində dini mədəni abidələrin, azərbaycanlılara məxsus qəbirsanlıqların dağıdılması faktlarının yerində araşdırılmasıdır. Missiya nəticələrə əsasən hesabat hazırlayaraq beynəlxalq ictimaiyyətə təqdim edəcək. Niftulla Məmmədli, Zaur Bayramov, Rövşən İlyasov, ASTV Xəbər. ASTV xəbəri izləyirsiniz. Rusiya Silahlı Qüvvələri gecə saatlarında şahid dronları ilə Odessa və Dnipropetrovsk vilayətlərinə zərbələr endiriblər. Hərbi Hava Qüvvələrinin məlumatına görə pilotsuz uçuş aparatlarının təyyarələrin buraxılışı cənub və cənub-şərq istiqamətindən həyata keçirilib. Odessa və Dnipropetrovsk vilayətlərinə ümumilikdə 32 şahid dronun buraxılışı qeydə alınıb. Ukraynanın hava hücumundan müdafiə qüvvələri 23 pilotsuz uçuş aparatını məhv edib. Təkcə Odessa'da Rusiyanın 17 pilotsuz uçuş aparatı vurulub. Lakin dronların bir neçə yaşayış məntəqəsində ambar və istehsalat binaları sənaye müəssisələrinin avadanlıqlarını zədələyib. Həmçinin dron qalıqlarının düşməsi nəticəsində mülki obyektlərin ərazisində bir neçə yanğın baş verib, lakin hazırda onlar söndürülüb. Yeri gəlmişkən, Ukraynanın müdafiə naziri Aleksey Reznikov istifa verib. Müvafiq ərizə ilə Reznikov Ali Radaya müraciət edib. Ukrayna prezidenti Volodymyr Zelenski Reznikovun istifasını yeni yanaşmaların ordu və cəmiyyətlə qarşılıqlı əlaqənin digər formatlarının zərurliyi ilə izah edib. Zelenski müdafiə naziri postuna Dövlət Əmlak Fondunun rəhbəri Rüstəm Umerovun namizədliyini təklif edib. O, Ali Radanın Umerovun namizədliyini dəstəkləyəcəyinə ümidvar olduğunu bildirib. Ali təhsil müəssisələrinin boş qalan plan yerlərinə ixtisas seçimi başlayıb. Abituriyentlər bugündən sentyabrın 9-una dək internet vasitəsilə seçim apara bilərlər. Qeyd edək ki, müsabiqə nəticəsində 51.941 nəfər ali təhsil müəssisələrinə qəbul olunub. Bununla ali təhsil müəssisələrinin qəbul planı 93,94% olub. Dəyərli izləyicilər, ASTV xəbərin saat 12 olan buraxılışı yekunlaşdı. Efirimiz isə Bakı Payızının gündəlikləri proqramı ilə davam edəcək. Sağ olun, salamat qalın.